Ata-analar övladları üçün bunu dua eləsin ki, Allah övladımı ona xeyirli yola istiqamətləndirir. Bunu ata-anaların bu duasının təsiri çoxdur. Onun öz yoluna, hər bir adamın, mənim balamın, övladımın öz yolu var. Biz isə arzular qururuq, mənim balam həkim olsun, biri deyir mühəndis olsun, biri mühəndis deyən yoxdur. O Sovet vaxtı idi, hamısı hüquqa gedirdi, mən hüquqda oxuyuram. İndi də, məsələn, indi həkimlik də düşür, bir nə, hər dövrdə bir şey var. Hamı da arzulu ki, oğlu həkim olsun, biri deyir, nə, vəzifədə işləsin filan. Deyirən ki, Allah, övladıma ona ayrılan yol nədir? O yol nəsib elə, o yolda qədəm götürsün ki, orada olmalıdır. Orada olmalıdır. Düz istiqamətdə olsunlar. Allahdan bunu istəyək həmişə ki, bizi özü agah eləsin. Vallah eləyir. İstəsə Allah eləyir. Mənim nə işimə qalacaq, qalıb ki, mən müdür olmalıyam, müəllim olmalıyam, imam cəmaatı olmalıyam, məşhur olmalıyam, tanınmaz olmalıyam. Bunu mən müəyyən eləmirəm. Əsas budur ki, mən Allahın təyin elədiyi yolda əla qiymət alım. Mənim üçün ayrılan yolda, ayrılan rolda. Orada o rolu kamil ifa eləyim. Biri görsən alim olar, biri də ona çay gətirər. Bir də ona çay gətirər. Qiyamət günü o çay gətirənlə alim ikisi də eyni dərəcədə olar. Nə üçün? Çünki hərəsi öz rolunu kamil ifa elədi. Əskilik deyil, artıqlıq deyil bu işlər. Əskilik, artıqlıq məsələsi deyil. Olduğun yolda düzgün olasan, kamil o vəzifəni icra eləyəsən, yaxşı niyyətlə eləyəsən, fərqi yoxdur. Niyə can atırsan ki, məhz sən də orada olasan? Hərdən görürəm tez-tez. Biri məsələn xütbə qoyub. Bu ruhanilər nəyi ixtira eləyib indiyə qədər? Qəribə sualdır. Ruhani bəyəm ixtiraçıdır. Ruhani heç nə ixtira eləməli deyil. Soruşursan ki, bu tarixçi nə ixtira eləyib indiyə qədər? Tarixçinin işi ixtira eləməkdir. Biri ixtiraçıdır, biri alimdir, biri ruhanidir. Hərəsi bir cəhətdən əl-ələ verib cəmiyyətə xidmət eləməlidir. Bir-birinə ixtilaf eləməli deyil. Köməkləşməlidir, xidmət eləməlidir. Hə, əlində olan telefon filan yerin istehsalıdır. Bəli, o 100 ilin problemidir. Bu ruhani ona neynəsin? Ona həll eləmək lazımdır. Amma ruhani ona yardım göstərməlidir. Onu dinləyən gənclərə tövsiyə eləməlidir, istiqamət verməlidir ki, elm oxumaq vacibdir, elmlərə yələnmək vacibdir. Təkcə din elmlərə yox, faydalı elmlərə, lazımlı elmlərə. Bunu ruhani eləyə bilər. Ruhani ixtiraçı deyil ki, həm minbərə getsin, həm də getsin nəsə bir texniki bir sahədə ixtira eləsin nəyisə.